İki genç kız 20 yanvar stansiyasının stansiya yoluna düşerek tünel istiqamətində qaçıblar. Bu barədə Unikala Bakı Metropoliteninin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. Dərhal 20 yanvar inşaatçılar mənzilindən yüksək gərginli çıxarılıb. Stansiya növbətçi və polis əməkdaşının təyin etdəsində hər iki sərnişin yaxalanıb. Qatarların hərəkəti bərpa olunub. Xətlərdə ümumiyyən 6 dəqiqə yubanma yaranıb.